danışıqlar masasında ordunun elde elədiyini biz elden verdik. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirində Şamo Emindi, qonağım isə Klasik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mürəloğludur. Mir Mahmud bəylə Azərbaycan əsgəri Cəmil Babayevin sülh məramlarının nəzarətində olan əraziyə keçməsinə və Qarabağdakı terroristlerin onu həbs etməsinə, Azərbaycan ordusunun Gürüz Kafan yolunu bağlamasına və sentyabr 12-sində Xankəndində qondarma rejiminin müstəqillik gününü keçirməsinə toxunacaq. Mir Mahmud bəy, hoş gördük sizi. Hoş gördük, Şamo bəy. Sizi və izləyicilərinizi salamlayıram. Təşəkkür edirəm. Mir Mahmud bəy, Azərbaycan əskəri qeyd etdiyimiz kimi Cəmil Babayev sülh məramlarının nəzarətində olan əraziyə keçib və bu mediada, sosial şəbəkədə çox ciddi bu günlərdə müzakirə olunmaqdadır. Qarabağa keçən əskərimizi də orada terrorçular həbs ediblər. Bununla bağlı fikirlərinizi bölüşməyinizi istərdik. Azərbaycan əskərinin öz ərazisinə keçməsi və onun orada həbs olunmasıyla bağlı ne diyebilirsin? Ümumiyyətlə bu ne dərəcədə doğrudur? Bizim əsgərimiz öz torpağımızda azad gəzməlidir və torpağımızı azad edəndən sonra onu müdafiə eləməlidir. Ama təəssüflər olsun ki, siz dediyiniz kimi, sosial şəbəkəmiz də cəmiyyətimizə uyğundur deyə bu bəzən qınayanlar var bu məsələ ilə bağlı. Bütün bu məsələlərin bütün məsuliyyəti Azərbaycan Ali Baş Komandanının üzərindədir. O, onu noyabr 2020-ci ildə imzaladığı o üç tərəfli birgə bəyanatda imza attığına görə məsuliyyət onun üzərindədir. Və indi də hal-hazırda bizim Azərbaycana gətirdiyi Rus işğalçı qoşunlarını sülhməramlı geyimi ilə gətirdiyinə görə və sülhməramlıların da görürsünüz ki, nəzarət elədiyi siz dediyiniz kimi də ərazidə terrorçular tərəfindən Azərbaycan əsgəri həbs olunursa, girov götürülürsə, bu deməkdir ki, bizim torpaqlarımızda Rus ordusu mat oynadır. Rus ordusu hökmrandır və o da himayədarlıq edir terrorçulara. Özü həbs edəsəydi, özü saxlasaydı bir ayrı məsələ idi, amma onun nəzarətində olan ərazidə terrorçular bu işi görürlər. Bu da Azərbaycanın müstəqilliyinə ziddir, konstitusiyasına ziddir, suverenin hüquqlarına toxunur, şəhidlərimizin ruhuna xəyanətdir, təhqirdir. Amma bu mütləq və mütləq qiymətini belə almalıdır. Biz ordumuz, əsgərimiz, sıravi vətəndaşımız öz torpağımızda hərəkət edə bilmirsə və Rusun razılığı ilə istədiyi günlərdə gedib gələ biliriksə, hətta öz hərbi hissələrimizə və bundan başqa həm də bu məsələdə indi də Putinin, Kremlin bütün istək və arzuları gerçəkləşirsə, biz bütün bunların fərqində olmalıyıq. Vətəndaş olaraq da və əsgər olaraq da, Ali Baş Komandan olaraq da hər kəs fərqində olmalıdır. Mir Mahmud bəy, Müdafiə Nazirliyi Cəmil Babayevin sülh məramlarının olduğu əraziyə keçməsi ilə bağlı belə bir məlumat yaydı ki, ehtimal olunur ki, Cəmil Babayev sülh məramlarının nəzarətində olan əraziyə keçib. Siz bu açıqlama ilə razılaşırsınız mı? Müdafiə Nazirliyi niyə ehtimalla danışır ki, halbuki sosial şəbəkələrdə aşkar qeyd olunur ki, bu şəxs sülh məramlarının olduğu əraziyə keçib və bu adama terrorçular cinayət çəkiblər. Müdafiə Nazirinin açıqlaması ehtimalın üzərində qurulur dediyinizə fikrim budur ki, bu Müdafiə Nazirinin elə bütün işləri ehtimalın üzərindədir. Dəqiq faktların üzərində olsaydı, doğrudan da öz vəzifə borcunu, vəzifə təlimatını yerinə yetirsəydi, ordunun bu antiterror əməliyyatından saxlamasaydı. Bütün bunların hamısı indi bunlar da baş verməzdi. Və bu ehtimal olunur. Belə, mənim torpağımda niyə axı sülh məramlı olmalıdır? Niyə mən terrorçuları sona qədər qırıb qurtarmamalıyam? Niyə bütün bu məsələlərlə bağlı Azərbaycan hakimiyyəti belə iki tərəfli, nə bilim, ikili standartla yanaşmalıdır məsələlərə? Deməli, o hissədə, bu torpağımızın bu hissəsində Rusun tövsiyası ilə, tapşırığı ilə ərazi minalanıb. Bu bir hissəsində o xəttə özü rəhbərliyə edir ki, onların nəzarətindədir. Bu nəzarətində olduğu yerdə də terrorçular var və terrorçuların da deməli, təmizlənməsi başa çatmayıb. Müdafiə Nazirliyi bu işlə məşğul olmalıdır. Öz işini görməlidir, öz vəzifəsini görməlidir. Qoy onu çıxarsınlar. Qoy səlahiyyət həddini aşdığına görə torpağı işğaldan azad eləmək istiqamətində, antiterror əməliyyatı keçirmək istiqamətində, İndi Ali Baş Komandan deyər ki, səlahiyyət həddini aşıb deyə onu cəzalandırsın, amma millət ona qəhrəman deyər.
Gitsin işini görsün de. Torpağı azad etsin. Müdafiə Nazirinin vəzifəsi budur. Müdafiə Nazirinin vəzifəsi özünün dərisini qorumaq, dərisini müdafiə eləmək deyil. Nə bilim, rütbəsini müdafiə eləmək deyil, vəzifəsini müdafiə eləmək deyil. Azərbaycanı müdafiə eləməkdir. Azərbaycanı müdafiəsiz qoymaq deyil. Azərbaycan əsgərinin bu işğalçı, amma onların dilində isə sülhməramlı qüvvələr tərəfindən, onların nəzarətində olduğu yerdə terrorçular tərəfindən tutulması, cinayət işi qaldırılması ayıbdır Azərbaycan üçün. Utancdır. Və bu bütövlükdə o dövləti cinayət, onun sonra hərbi cinayət deyil təkcə. Həm də bu adamların vəzifəsinin öhdəsindən gələ bilməməsi deməkdir. Bu adamların ümumiyyətlə öz yerində olmaması deməkdir. Müdafiə Naziri yalnız və yalnız öz dərdisini deməli, qorumaqla məşğuldur, öz kürsüsünü qorumaqla məşğuldur. Bəs Azərbaycan əsgərini kim qoruyacaq? Niyə Azərbaycan əsgərinə mane olmalıdır Nazirlik, Müdafiə Naziri qoymamalıdır? Xankəndindən niyə Azərbaycan əsgərini geri çağırmalıdır? Niyə? Mirvan Bey, necə düşünürsünüz, separatçıların bizim əsgəri həbs etməsini əsas gətirib Laçın dəhlizini bağlamaq lazımdırmı? Biz bunu əsas gətirib, səbəb göstərərək iş görməli deyilik. Biz torpağımızda olan bütün qeyri-qanuni olanları, suverenliyimizə təhdid olanları, bu qoşunları buradan çıxarmağı bacarmalıyıq. Necə gətirmişiksə, kim gətiribsə və necə gətiribsə, zəhmət olmasa ilə çıxarsın. Çıxara bilmirlərsə, gəl, biz yolun bilirik. Biz çıxardarıq onu. Azərbaycan xalqı bunun öhdəsindən gələr. Mütləq və mütləq gələr. Və bu edilməlidir, mütləq edilməlidir. Yoxsa biz indi başlamalıyıq ki, hə, indi qırmızı xat cəmiyyətinə müraciət eləyək, nə bilim, başqa yerlərə müraciət eləyək ki, bizim əsgərimizi öz torpağımızda terrorçu tutubdur. Zəhmət olmasa onun azad olunmasına bizə kömək eləyir. Adama gülərlər, adama deyirlər, axmaq adam. Sən torpağı niyə işğaldan azad eləmirsən? Sən torpağı niyə qorumağı bacarmırsan ki, torpağı qoruyan əsgərin də elə girov düşür, həbs eləyirlər və deyək ki, sabahlarda bəlkə də elə bənzilərini də öldürürlər. Axı, şəhidlərimiz də olur, yaralılarımız da olur, bütün bunların hamısı var. Hələ bu bəhs eləmədi, indi artıq növbəti bir addım da budur ki, adamımız girov düşsün və həbs olunsun, cinayət işi açılsın olsun. Nə üçün bunu niyə bəhanə gətirməliyik? Biz torpaqlarımızda özümüz hakim olmalıyıq. Postu da özümüz qoymalıyıq. Daha adın 250 metrliyində, bəzi hallarda 150 metrliyində Şuşanın Rus postu olmalı deyil. Niyə olmalıdır? Bəs onda biz bu şəhidlərimiz nə üçündür? Bəs onda bu müharibə nə idi? Və bu 44 günlük müharibənin müzəffər ordunun qazandığı nə idi? Niyə bunu etməməliyik, axıra qədər etməməliyik? Deməli, Müdafiə Naziri kürsüsünü qorumalıdır, hakimiyyət özünün taxt-tacını qorumalıdır. Azərbaycan əsgəri də ya şəhid olmalıdır, ya qazi olmalıdır, ya da girov düşməlidir. Biz də oturmalıyıq Bakıda, üzr istəyirəm, başlamalıyıq ki, sizin suallarınıza cavab verək. Bu cavabı da ümumiyyətlə heç kəsi qane etməməlidir. Nə sizin redaksiyanı, nə tamaşasını, nə izləyicini, nə də Azərbaycanın hakimiyyətini, iqtidarı. Amma bütün bunların hamısı çıxış yolu deyil. Çıxış yolu Azərbaycanda terrorçuları məhv etməkdən ötürü, onların sonuna çıxmaqdan ötürü Azərbaycandakı Rus işğalçı sülhməramlı qoşunları çıxarılmalıdır. Onlar bu terrorçuları burada qorumağa gəliblər. Onlar burada onlara bir istinad nöqtəsi lazım idi, ona görə gəliblər. Rusu tanımayanlar tanısınlar indi. Bu vəziyyətdə sülhməramlılar görür ki, daima ermənilərin müdafiəsində dururlar. Biz nə vaxta kimi səbr edəcək ki, onların bu 4 il yarım, təxminən 4 ildən çox qalmış olar, bu müddətini gözləyək? Bu sual mənim deyil. Bu suala mütləq və mütləq Azərbaycan xalqı adından verilməlidir bu sual və bu suala Azərbaycan hakimiyyəti konkret İlham Əliyev cavab verməlidir. Cavab verməlidir. Bizim dediklərimizi 9 aydan sonra təkrarlamaq, üst örtülü şəkildə deməklə yox, konkret olaraq cavab verməlidir ki, ya çıxar, ya çıx get. Mirvan Bey, bu günlərdə mediada yayılan məlumata görə Azərbaycan ordusu Gorus-Qafan yolunu bağlayıb. Ancaq onu da deyim ki, yer gəlmişkən rəsmi bir məlumat yoxdur. Müdafiə Nazirliyi səviyyəsində ki, bu Gorus-Qafan yolu bağlanıb. Ancaq mediada bu arada məlumat var. Bu Gorus-Qafan yolunun bağlanması bizim üçün nə kimi imkanlar aça bilər və o yolun davamlı bağlı qalması mümkündür mü? Bu, gəlin elə sizin sualınızın özünün mahiyyətinə uyğun cavab verək ki, rəsmi məlumat olanda inşallah cavab verərik buna. Rəsmi məlumat yoxdur. Bu arzularımızdır, istəklərimizdir, kiminsə bəlkə dezinformasiyasıdır, bilərəkdən bizi çaşdırmaqdan ötürüdür, düşmən
mətbəxində hazırlanmış yadda işdir, bəlkə də informasiyada yayılıb belə deyək. Bunu görə qoyub bu qalsın, dəqiq olanda da onu cavab verə bilərim. Mümam bəy, bir şey də nəzərinizə çatdırmaq istəyirəm. Deməli, sentyabrın ikisində Xankəndində separatçı rejim 30 illiyini qeyd etməyə hazırlaşır. Bildiyimiz kimi 91-ci il sentyabrın ikisində bunlar müstəqillik günlərini dönər arası deyək qeyd ediblər. Azərbaycan müvafiq qurumları bu mərasimə bu il dönümündən bağlı hansı cavab tədbirləri vermədilər? Bir etiraz notası yoxsa necə? Bizim o məsələlərə münasibət bildirməyimizin də, onların da öz müstəqilliklərini, qondarma müstəqilliklərinin yubileyini keçirməsi də gecikir. Əslində, hadisələr 88-ci ildən başlayıb axı. Həqiqə bunu rəsmiləşdiriblər, güyəçi qərarlar qəbul ediblər və özlərini müstəqil ediblər, ayrı bir məsələ. 44 günlük müharibədən sonra Azərbaycan diplomatiyası o müharibəyə uyğun hərəkət eləməlidir. Azərbaycan siyasəti o müharibəyə uyğun hərəkət eləməlidir və bu məsələni qana boyamalıdır. Qoymamalıdır keçirsin. Xankəndi bizimdirsə əgər, biz orada tədbirimizi özümüz keçirməliyik. Yox, əgər qəbul edirsə Azərbaycan hökuməti ki, yox, Xankəndi bizim deyil, elə ora bu ermənilərin adlandırdığı kimi istəqnakertdir, hə onda da elə sükutlə keçsinlər üstündən və səlamda. Onsuz da keçirlər də. Uzaqbaşı bir bəyanat verəcəklər. Heç Milli Məclis qabaqları bu işlə məşğullardır. O da şükür Allah ki, məşğul olmur. Daha ancaq öz milçəyini qorumaqla məşğuldur. Və başqa bir işi yoxdur. Hə, indi bu məsələlərlə bağlı qoy Azərbaycan hakimiyyəti, Azərbaycan cəmiyyəti orduya dəstək verdiyi kimi dəstək versin. Öz ordusunun arxasında dursun, öz əsgərini qorusun, əsgərə mane olmasın. Diplomatiyamız ən yaxşı halda əsgərə mane olmaqla məşğul. Ən yaxşı halda. Və görün, indi pis halda daha nələr görür. Və diplomatiyamız bu işlə məşğul olmalı deyil. Siyasətimiz də bu cür olmalı deyil. Siyasətimiz əvvəllər, deyək ki, dünya siyasətinin ardınca gedirdi, bu siyasi şəraitin ardınca gedirdi və s. İndi də ordumuzun ardınca gedə bilmir. Yəni, ordumuzun heç olmasa xidmətində dursun. Niyə gedə bilmir, özü istəyəm? Nədir burada bir anlaşılmazlıq ki, ordunun ardınıza getmək istəmirlər? Bu bizim kənardan müdaxiləmizdir. Elə bilin ki, biz baxırıq və yad vardı 80-ci illərin sonlarında bir Moskvadan da, Rusiyadan bir şeylər vardı. Adamları uzaqdan, məsafədən, televiziya ilə müalicə edirdilər. Bizim indi cavabımız onun kimi olacaq ki, biz belə bizə əhəmiyyət verən var ki, bizə əhəmiyyət verən olsa biz hardan bilək ki, Azərbaycan iqtidarının xəstəliyi nədir? Harası ağlayır? Niyə görə bu işləri görmür? Niyə bunun orqanizmi normal işləmir? Yəni biz bunu məsafədən biləcəyik, onu da dəqiq bilmirik. Elə bir aparatımız da yoxdur ki, baxaq görək ki, iqtidarda vəziyyət necədir və ondan sonra bu xəstəliyin müalicəsini diaqnozunu qoyaq. Kaşpirovski, kimdirsə belə deyəsə belə, hə? Bunun kimi elə deyək, yaxud deyək ki, Dadaşov vardı Azərbaycanda, Teletayb və də onun kimi. Biz bunu eləyə bilmərik yaxud. Bu məsələlərdən, yəni o məsafədən müalicə, məsafədən diaqnoz qoymaq, məsafədən və s. Bunu ancaq o SEM aparatları ilə, ultrasəs müayinəsi ilə mümkündür eləmək. Hələ o da yaponlar onu icad eləməyib bizim üçün ki, biz müxalifət olaraq iqtidarı müayinə edək məsafədən və görək ki, onun daha hansı illətləri var. Hətta olan illətlərini, xəstəliklərini belə gizlədir. Bu, normal bilsək, diaqnozun qoya bilərdik ki, niyə edə bilmir. Bayaq dediniz, Mimahat bəy ki, diplomatiyamız ordumuza mani olmaqla məşğuldur. Ancaq Azərbaycan hökuməti diplomatiyamızın daima qələbəsini təbliğ edir. Bu müharibə müddətində hansı nələrə qadir olduğunu qeyd edir. Bəs hökumət onda o zaman bu göstərişi nəyə əsasən edir? İnsaf naminə demək lazımdır ki, diplomatiyanın da hamının da əvəzində o 44 günlük müharibədə İlham Əliyev işləyir. Bu faktdır. Hər kəsin gözünün qabağında, dünyanın gözünün qabağında. Məmməd Yarov nəyə edir ki, ondan danışırıq, onunla qurulandan danışacaq. O da dedi, mən evdən idarə edəyəm də, elə demişdir. Və bu, indi hə, bizim diplomatiyamızda bir tərpəniş var. Nədir o? Azərbaycan Xarici İşlər Nazirliyi eyni gündə, avqustun 10-unda Müdafiə Nazirliyindən bir yerdə, biri güneyə, biri də quzeyə, biri deyək ki, özünün varlığını göstərdi. Müdafiə Naziri bəyanat verdi, açıqlama verdi Rusiya ilə bağlı və Xarici İşlər Nazirliyi də İran Anti-İslam Cumhuriyyəti ilə bağlı bir nota verdi. Və səlam, ondan başqa hansı uğurdan danışa bilərik? Nə uğuru var? Uğur ordunun uğuru idi. Ona da Azərbaycana danışıqlar masasında ordunun əldə elədiyini biz əldən verdik.
Yəni, mən belə başa düşdüm ki, siz xarici siyasətdə 44 günlük müharibədə İlham Əliyevin diplomatik uğurlarını qeyd etdiniz. Ancaq bugünkü Xarici İşlər Nazirliyinin diplomatiyasından narazısınız. Yox, mən bugünkü Azərbaycanın xarici siyasətindən narazıyam. Burada Ceyhun kim oldu? Ceyhun Bayramovun nə günahı var ki? O yazıq onu əvvəlcədən bilir ki, buracan danışa bilər, işə gəlib işə getməlidir. Qalan məsələləri həll olunacaq. Ona görə ki, onun Ali Baş Komandanı deyib ki, hər şeyi mən bilirəm, hər şeyi mən edirəm, hansı sözü haçan demək lazımdırsa, necə demək lazımdırsa, onu məndən başqa bilən yoxdur. Bunlar dedi, belə oturublar, orada maaş alırlar. Heyif o büdcədən olaraq xərclənənlər. Əgər bir adam bütün bu işlərin hamısını görürsə, Ceyhun Bayramov orada niyə oturubdur? Niyə bu işləri görməlidir? Niyə o havayı pul almalıdır? Onda biz yazaq ki, Xarici İşlər Nazirinin pulunu Ceyhun Bayramov alır. Son olarak Mirmanat Bey, İlham Əliyev her şeyi özü tək bilir mi? Bence bilir. Ama neyi bilir onu ben bilebilmem ki, o özü bilir. O özü neyi ettiğini, necə ettiğini, onu doğru deyir. O açıklama doğru açıklama. Çok sağ olun Mirmanat Bey, teşekkür ederim. Siz sağ olun, teşekkür ederim, sağ olun.